Nömrə 1 kursunun keçirdiyi növbəti sınaq 9-cu siniflər üçün riyaziyyat tapşırıqların izahını təqdim edəcəm. Çox sadə hesab tapşırığıdır. 9-u burada 3-ün kvadratı kimi düşünürük. Sonra qüvvəti qüvvətə yüksəltmə əməlinə görə 2-ni 0,6-ya vuranda olur 1,2. Əsaslar eyni olanda vurmada əsas olduğu kadar üstlər toplanır, bölmədə isə çıxılır. Bu da surətdə toplananda 2,4, məxricdə də 2,4 eyni olduğuna ixtisar gedər. Cavabımız burada olacaq 1. Yəni doğru cavab B variantı. Bu 31 idi. 32 nömrəli tapşırığa baxırıq. Bir həddi çox həddi mövzusuna aiddir. 1,2 A üstü 9, B üstü 4, C üstü 11. Bir həddi qüvvəti əmsalından neçə dəfə böyükdür? Əmsal dəyişənlərin qarşısındakı ədəddir. 1,2. Qüvvət isə dəyişənlərin üstlərini topluyor. 9 ilə 4 eləyər 13, 13 ilə də 11, 24. 24-ü bölürük 1,2-yə. Bu da 240 bölünsün 12 deməkdir. Bölünəni və böləni 10-a vursaq, 24-də 12, 2 dəfə cavab olacaq 20. 20 dəfə deməli C variantı. Növbəti 33 nömrəli tapşırıq. Bu düzbucaqlı üçbucağa aiddir. Yəni A, C, B düz bucaqlı üçbucaqdır. B bucağı 90 derece deməli. Dan A, K, B, K perpendikulyardır. A, C burada 90 derecedir. B, C verilib 5 kökdə 3. A, C 10 verilib hipotenuz. Bizdən B, K'nın tapılması tələb olunur. Burada əvvəlcə düzbucaqlı üçbucaqda metrik münasibətlər var. Onlara görə bax bura M yazaq, bura N yazaq. A'nın kvadratı bərabərdir. Əgər bu kateti A adlandırsaq, həmin kateti beton üzərinin proyeksiyası N vurulsun. M üstə gəl N. M üstə gəl N nədir? Hipotenuz. Yəni N vurulsun hipotenuz. C. Bizdə A nədir? 5 kökdə 3. Demək 5 kvadrat kökdə 3-ün kvadratı bərabərdir. N proyeksiya bu da 10. 25, 75 eləyər bu. Bərabərdir N vurulsun 10. Oradan da N bərabərdir 75 bölünsün 10. Yəni 7,5. İndi biz tapdıq deməli KC katetini deyək də bu düz bucaqlı üçbucaq. Bizdən BK'nın tapılması tələb olunduğundan təzədən BKC düz bucaqlı üçbucağına baxsaq, Pifagor teoreminə BK bərabərdir hipotenuzun kvadratı, yəni 5 kökdə 3-ün kvadratı çıxılsın, tapdığımız məlum katetin kvadratı, yəni 7,5-in kvadratı. Bu da bərabərdir 75 çıxılsın 7,5-i 10.75, yəni burada 5-ə ixtisar eləsək 2-də 15 kimi düşünə bilərik. Onu da kvadrata yüksəltsək 4-də 225 eləyər. Bunu ortaq məxrəcə gətirib də eləyə bilərik. Burada deməli ortaq məxricə gətiririk 75 vurulsun 4 çıxılsın 225. Burada da 4-də 75 vurulsun çıxılsın 225-i ortaq vuruq kimi çıxartsaq burada 4 3 12 qalar. Burada da 9 qalar. Niyə mən ortaq vuruş çıxarım? Çünki 25-dən 5 çıxar, 4-dən də 2. 2-də 5, kök altında 3. 2-də 5-də 2,5 kvadrat kökdə 3. Doğru cavab A variantı.
Növbəti 34 nömrəli tapşırıq çevrə mövzusuna aiddir. Burada nə verilib? Deməli, o çevrənin mərkəzi onda AC diametri olur. BK vətəri ABC-nin tənböləni. Yəni bu bucağın tənbölənidir. BK vətəri verilib bizə. KNC göğsün dərəcə ölçüsünü tap. Bu göğsün dərəcə ölçüsü soruşulur. Neyi bilməliyik biz burada? ABC düz bucaqdır, yəni 90-dır. Niyə? B daxili çıxın bucaqdır, diametri söykən və ya deyərik çevrənin yarısına söykəndiyi üçün bu düz bucaqdır. Bu da tənbülən olduğundan bura olacaq 45 dərəcə. Bura 45-dir, yəni daxili çəkilmiş bucaq CBK 45-sə, onun söykəndi bu göz ondan 2 dəfə böyük olacaq. Yəni K N, C göğsü bərabərdir 90 dərəcə. Doğru cavab olacaq A variantı. 35 nömrəli tapşırıq sadə bərabərsizlikdir. 4 vurulsun x üstə gəl 5 kiçikdir. 3 vurulsun 3x üstə gəl 3. Vurub mötərizələri açaq. Öncə 4x üstə gəl 20 kiçikdir. 9x üstə gəl 9. 4x çıxılsın 9x kiçikdir 9 çıxılsın 20 bu da mənfi 5x kiçikdir mənfi 11 hər tərəf mənfi 5-ə bölündə işarə əksinə dəyişir 5-də 11 yəni nə sonra bərabərsizliyi həll edin 5-də 11 özü 2 tam onda 2 deməkdir 2 tam onda 2-dən müsbət sonsuzluq 2 tam onda 2-də daxil deyil yəni doğru cavab D variantı olacaq 36 nömrəli tapşırıqa baxırıq. 4 üstü 16 ədədin yarısı aşağıdakilərdən hansıdır? 4 üstü 16-nın yarısı deyəndə biz bunu 2-yə bölməliyik. 2 olduğundan 4-ü biz 2-nin qüvvəti şəklində göstəririk. 4, 2-nin kvadratı 2-də 16-ya oranda 32 bölünsün 2. Əsaslar eynidirsə bölmədə əsas olduqda üstlər çıxılır. 32 çıxılsın 1, o da olur 2 üstü 31. Bu cavab var mı? Var D variantı. 37 nömrəli tapşırıqa baxaq. Verilmiş ədədlərdə hansı yan tərəfi 8 olan bərabəryan üçgən perimetri ola bilməz? Bərabəryan üçgəni düşünək. 8, 8 deyək. Burada X. Üçgəndə heç bir şərt verilmədikdə bilirik ki, məçhul tərəf digər iki tərəfin cəmindən kiçik olun. X kiçikdir, 16 olmalıdır. Onda perimetri kiçikdir olmalıdır 8 8 və 16-dan kiçikdirsə 16 yazsaq 32-dən kiçik olmalıdır perimetri amma burada Y variantı da 33 var bu ola bilməz 38 nömrəli tapşırıqda Bucaqları 1 bölünsün 1 bölünsün 2 nisbətində olan üçgən kiçik tərəfi 4 cm olan olarsa böyük tərəfi neçə cm-dir? Buradan deməli x üstə gəl x üstə gəl 4x eləyər bərabər üçgən daxil bucaqların cəmi 180-dir. Buradan x bərabər 45 dərəcə. Onda bu düz bucaqlı üçgən olur. Deməli bura 90 çünki 45-i 2 pay 90 eləyir. 40 bərabər yanlı düz bucaqlı üçgən alınır. Kiçik tərəfi 4 isə, onda bu bərabərin burada 4, böyük tərəf onda Pifaqor teoremindən C bərabər kök altında 16 üstə gəl 16, yəni 4 kökdə 2 olacaq ki, doğru cavab Y variantı. 38 nömrəli tapşırıq 38 39 nömrəli 38 yazdı. 39 nömrəli tapşırıq paralelogramı aiddir. A, B, C, D paralelogramda iki bucaq 45 dərəcə verilib. Bucaq təpəsində çəkilən hündürlüyü çəkək buradan. Qarşı tərəfi 2 və 7 olmaqla iki hissəyə ayırır. Paralelogramın kiçik tərəfini soruşur.
Bura 45 ise burada 45 olur. Yani bu beraber yanlı düzbucaklı üçgen olur. Onda burada 2 olacak. Bizden poligram kiçik terapini soruşur. Pifagor teoreminden AB hipotenuzda o da olacak. Kök altında AB beraberdir. 2'nin kvadratı 2'nin kvadratı 8. Onu da yazabiliriz. 2 kökte 2. Yani doğru cevap A variantı olacak. Növbəti 40 nömrəli tapşırıqda kvadrat 3 dedi. X kvadratı çıxsın MX üstü gəl 12 bərabər 0. Kvadrat tənliyində tənliyin kökləri natural ədəd olarsa M-in ən böyük qiymətini soruşur. Viet teoremi ilə çevrilmiş kvadrat tənliyin köklərin hasiliyi sərbəst həddi verir. Yəni 12 olmalıdır. Bunlar natural ədədlər olduğundan onda x1 və x2 12-nin bölənləri olmalıdır. Biri 1 olsa digər 12 olar. Biri 2 olsa digər 6, 3 olsa 4 olar. Natural ədəddə 1, 12, 2, 6, 3, 4. Biz dedik ki, M-in ən böyük. M nə idi? Viet teoremin köklərin cəmi ək işarə ilə deməli ikinci ədəd misal, yəni M-i verməlidir. Burada toplasaq biz 1 ilə 12 ən böyük olacaq da cəm. Deməli 13 olacaq cəm. Doğru cavab deməli ən böyük M qiyməti C variantı. 13 yəni 41. A kvadratı çıxılsın 7B çıxılsın AB üstə gəl 7A sürətdə. Məxrəcdə də A kvadratı çıxılsın 49. Kəsin ixtisar. Kəsin ixtisar etmək üçün bilirik ki, sürət və məxrəc vuruqları ayırmalıyıq. Burada biz A kvadratı ilə AB-ni öz aralarında qruplaşdırıb A-nı çıxarsa ortaq vuruq kimi A çıxılsın B olar. Mənfi 7B və 7A-dan da 7-ni çıxarsam müsbət 7-ni çıxarsam A çıxılsın B olacaq. Bunu elə belə saxlayım. Bərabərdir. Surətdə A çıxılsın B-ni ortaq vuruq kimi çıxardacağım. Onda qalar A üstə gəl 7. Bunu da müxtəsər maddə üstünə görə A çıxılsın 7 vurulsun A üstə gəl 7 kimi yazsaq. A üstə gəl 7-lər ixtisar gedər. Surətdə qalar A çıxılsın B. Məxrəcdə də A çıxılsın 7. A çıxılsın B. A çıxılsın 7. B variantı. 42 nömrəli tapşırığa baxırıq. A və B verilib ifadənin qiymətini hesablayır. Təbii ki, biz A-nın, B-nin verilən qiymətləri yerinə yazıb, biz kəsrin qiymətini hesablaya bilərik. Amma həmişə nə deyirik? Çalışmaq lazım, əgər sadələşmək mümkünsə, ifadəni sadələşdirək. A kvadratı üstə gəl 3AB üstə gəl 9B kvadratıdır surət. Məxrəcdə A kubu çıxılsın 27B kubu. Məxrəc olduğu kimi qalsın 3AB üstə gəl 9B kvadratı. Məxrəc isə A kubu çıxılsın 3B-nin kubudur. Yəni, bu kublar fərqi düzsünə görə belə yaza bilərik. A çıxılsın 3B vurulsun A-nın kvadratı üstə gəl 3AB üstə gəl 3B-nin kvadratı 9B kvadratı. Bu kublar fərqini ikinci mötəzi surətlə ixtisar gedəcək. Onda surətdə qalır 1, məxrəcdə isə A çıxılsın 3B. İndi yaza bilərik A verilib bizə 16, B verilib 4. 3-ü 4-də vursaq 12, bu da 4-də 1 və ya 0 tam %25 eləyər ki, doğru cavab Y variantı. 43 nömrəli tapşırıq da sadə hesab testi deyənə, yəni hesablama tipli test tapşırıq 43.
Surette deməli 16 tam %75 çıxılsın 6 tam 4də 3 üstə gəl 2 məxrəcdə 4 tam 8 bölünsün 1 tam 6 çıxılsın 1 tam 8 bərabərdir 16 tam %75 6 tam 4də 3 də 6 tam %75 deməkdir onluq kəsir şəklində yazsaq 4 tam 8 bölünsün 1 tam 6-nı biz 48 bölünsün 16 kimi yaza bilərik bərabərdir 16 tam %75-də 6 tam %75 çıxanda 10 və onun üstünə də 2 gələndə surət 12 olacaq 48-dən 10 48 16 bölün 3 3-dən də 1 tam 8-i çıxanda olur 1 tam 2 12 bölünsün 1 tam 2'ye 120 bölünsün 12 kimi baxa bilər. Doğru cevap 10 olacaq burada. Burada bir de əlavə bölünsün 40 var. 10 bölünsün 40. Bunu belə de yaza bilər. 40'da 10 yəni 4'də 1. Bu da A variantı. Növbəti 44 növləri tapşırıq baxaq. Növbəti. 44 nömrəli tapşırıqda bizə verilib ki, qatar 2 tam 4-də 3 saata qatar 2 tam 4-də 3 saata 220 kilometr yol qət etmişdir. Həmin sürətlə 3 tam 5-də 1 saata neçə kilometr yol gedər? S bərabərdir VT düzünə görə yolla zaman sürət sabit o düz mütənasib. Ona görə bunu tənasüblə həll edirik. Buradan 2 tam 4-də 3 vurulsun. X bərabər 220 vurulsun. 3 tam 5-də 1. X bərabər 220 vurulsun. 3 tam 5-də 1 düzgün olmayan kəsici 5-də 16. 2 tam 4-də 3-ə bölməliyik. 2 tam 4 3 bu 4-də 11 idi. Tərs vurmaya gətirsək 11-də 4 olacaq. Yəni 2 tam 4-də 3-ü 4-də 11 kimi düş. 4-də 11-ə bölmə 11-də 4-də vurma deməkdir. Burada 11 ilə 220 ixtisar gedər. Orada qalar 20. 20 ilə 5-i ixtisar eləsək burada 4 qalar. 4, 16, 4. Bu da 16'ın kvadratı demek. Yani 256 kilometre eləyər. Cevap C variantı. Növbəti tapşırıq tənliklər sisteminə aiddir. İki məşhur xətti tənliklər sistemi verilib. A çıxılsın C fərqini soruşur. Və ilk fikrimə gələn biraz ədədləri kiçiltmək üçün ikinci hər tərəfini 3'ə böləcəm. Onu da alınacaq buradan. Birincinin olduğu kimi yazırıq. Üstə gəl 8C bərabər 24. Bu da A çıxılsın. 18, 3 və 6C bərabərdir 2. Tərəf-tərəf toplama üsulunu tətbiq eləsək. Bu ikinci tərəfin hər tərəfini mənfi 7-yə vururam. Birinci olduğu kimi saxlayırıq. 7A üstə gəl 8C bərabərdir 24. Mənfi 7A üstə gəl mənfi 7 olacaq 42C bərabərdir mənfi 14. Bundan tərəfdən toplayanda 7A'lar getdi. Bu da 42 ilə 8 50C bərabərdir 10, buradan C bərabər 50-də 10, yəni 5-də 1. C oldu 5-də 1. İndi gətirib biz da hansı tənlikdə yerinə əslində heç bir fərqi yoxdur. 7-də üstə gəl 8-cə bərabər 24-də C-nin yerinə 5-də 1 yazacağam. Ancaq 7A üstə gəl 8-i 5-də 1-ə vursaq 5-də 8 bərabər 24 7A bərabər 24 çıxılsın, 5-də 8, bərabər 5-də 5-də 4-ün
20 120 bu da çıxılsın 8 bərabər 5-də 112. Buradan da A bərabərdir 5-də 112 bölünsün 7 o da tərsdir vurmaya 7-də 1 burada da 7 ilə 112 ixtisar gedəcək 11-də 7 bir dəfə bu da 42-də də 6 5-də 16 və A 5-də 16 C-də 5-də 1 bizdən soruşulur A çıxılsın C fərqi yəni 5-də 16 çıxılsın 5-də 1 bu da 5-də 15 eləyir yəni bu fərq 15-i 5-ə böləndə 3 olacaq yəni doğru cavab C variantı. İndi baxaq 46 nömrəli tapşırığa. Sual qoyur ki, bir ədədin 35%-i digərinin 65%-nə bərabərdir. Yəni A ədədinin 35%-i 100-ə yazmağa ehtiyac yoxdur. B ədədinin 65%-nə bərabərdir. Hər tərəfi biz 5-ə ixtisarlasək, 7A bərabərdir 13B olar. Bir də nə verilib bizə? Bu ədədlərin cəmi 100-dür. A üstə gəl, B bərabər 100-dür. Məsələn, bunu tərniklər sistemi kimi həll edə bilərik. Burada 35A bərabər 65B və cəm 100-sə, bunun şifahi biri 35-dir, biri 65-dir. Bizə də nə sonra ədədlərin fərqi? 65 çıxılsın, 35, doğru cavab olacaq 30. Və modulu deyir, yəni B çıxılsın A və ya A çıxılsın B, fərq edəmiz, müsbət götürük cavabı. 47 növləri tapışırıqa baxaq. 3x çıxılsın 6, kiçikdir 24 demək. Modul daxil olan bərabərsizlikdir və kiçikdir olanda çox asan qaydası var bunun. 2 qat bərabərsizlik şəklində yazırıq. Hər tərəfi 3-ə bölsək. Biraz ədədləri kiçildək. Mənfi 8, x çıxılsın 2, bu da 8. Hər tərəf 2 əlavə eləsək, mənfi 6, 10 alır. Mənfi 6-dan böyük, 10-dan kiçik. Bərabərsizliyin tam həllərinin cəmini soruşur. Mənfi 5, mənfi 5-dən ən böyük də olacaq 9 tam ədəd. Mənfi 5, müsbət 5. Əks ədədlər olduğundan mənfi 5, müsbət 5, mənfi 4, müsbət 4. O aralıqda hamısı, bütün tam ədədlər bir-birini aparır. Orada qalacaq deməli 6, 7, 8 və 9. 6, 7, 13, üstünə çək 21, doğru cavab 30 olacaq. 48 nömrəyə tapışa baxaq. Deməli, perimetri 60 santimetr, perimetri 60 santimetr, eni isə uzunluğunun 7-də 3 hissəsi olan poliqramın böyük tərəfinin tapılması tələb olunur. Poliqram çəkirik. Eni uzunluğunun 7-də 3-üdür. Eni x-nə işarələsək, onda uzunluğu olacaq 7-də 3x. Poliqramın perimetri düsturu 2 vurulsun A üstə gəl B. O da bərabərdir verilib 60. Hər tərəf 2-yə bölsək A üstə gəl B bərabərdir 30. A bizdə x-dir, B də 7-də 3x-dir. Bərabər 30. Biri 7-də 7 kimi düşünsək 7-də 10x bərabər 30. X də bərabərdir. Hər tərəf 10-a ixtisas 3, 7 də 3 də 21. Və X 21 yerlərini dəyişik yazdım. Çünki kiçiyi 7 də 3 olunur. Yəni, bura X, bura 7 də 3 yazsaydım daha yaxşı olardı. Əslində, belə bir fərqi yoxdur. Amma şəkildə görüntü etibarilə diqqət yetirmək lazım belə şeylərə. Digər tərəfdə 7 də 3 vurulsun 21. O da 21 ilə 7 ixtisar 3, 303-ə vuranda 9. Bizdən nə soruşulurdu? Poliqramın böyük tərəfi. Böyük tərəfi 21. Doğru cavab mən bu test üçün 21.
Buna dikkat etmek lazımdır ki, bizden ne soruşulur? Küçük taraf, büyük taraf, cemi soruşur mu, hasli soruşur mu? Bunlara dikkat etmek lazım. Bazen şahitlerimiz düzgün halledir, cevabı düz götürmek. Demek natural öğütler bölmesine ait tapışırıqdır. B'de A beraberdir, 5'de 1 verilir. Bu ne demektir? A x ise B 5x'dir demektir. Ekob A, B beraberdir 200. A'nın yerine x, B'nin yerine biz yazaq 5x beraber 200. X'i ortak vuru kimi çıxarsa Evklid kaydasına görə mütəzli kadar 1 ilə 5, 1 ilə 5 karşılığı sadədlərdir. Ekobu hasini, yəni 5'ə bərabər. Yəni X ilə 5X'in ekobu göründüyü kimi 5X'dir. X ilə bərabər 20'də 5, 4, yəni X olur 40. Biri 40'dır, digəri isə 40'ı 5'ə vuranda və 200. Bu ədədləri tapdıq biz. Bizden ne soruşur? Ekob A, B çıxsın, Ebub A, B. Ebub A, B beraberdir. Ekob ve biri 40'dı, diğeri 200'dü. Çıxsın Ebub 40 ve 200. Biri diğerinin böleni olanda Ebub kiçiğine Ekob bölünür. 40, 200'ün bölünür. Ona göre Ekob 200, Ebob da 40'dır. Doğru cevap olacak. Bizim misalımızda 160. Növbəti tapışımız yeni çevreye aitdir. Burada K bıcağı 60 verir. Bu daxili çıxın bıcaq olduğundan söykendi göz ondan 2 dəfə böyük olur. 120 derece. BKC'de bize verilib, BKC gövsi daha doğrusu, bıcağı yox, gövsi bize verilib 56 derece. Deməli, AD ve AY kəsənlərdir, gövsler 120 ve 56 verilmiş olur bize. İki kəsən arasında bıcağı tapmaq için bıcaq A, söykendi veya gerdik gövslərin fərqinin yarısına beraber olur. 120 çıxılsın 56 bölünsün 2. O da beraberdir. 10'dan 6 4. 11'den de 5 6. 64 bölünsün 2. Yani doğru cevap olacak 32 derece. 51 nömrəli tapışılıq kvadrat köklər mövzusuna aiddir. Bir dəfəlik misalı köçürürken eyni kök altına yazacağım. Çünkü kökün dereceleri eynidirsə vurmada ve bölmede, toplamada çıkmada olmaz. Vurmada ve bölmede kökün dereceleri eynidirsə eyni kök altında yazma olur. 8 çıxılsın, kvadrat kökte 37 vurulsun. 8 üstte gel, kvadrat kökte 37. Bu da müxtəsər olma düsturuna göre A kvadrat çıxılsın, B kvadrat olur. Yani 64 çıxılsın, 37. Da beraber 3. derece 14'den 7, 7, 5'den 3, 27 de 3'ün kubu olduğundan doğru cevap olacak 3. 52 nömrəli tapışıq fiziki riyazi məsələ deyirik biz. Burada demək məhlul məsələsidir. Məhlul məsələn 300 gramlıq 32%'lik duz məhluluna 200 gram saf su əlavə etdikdə alınmış yeni məhlulun qatılığı neçə faiz olar sualı qoyulub. M1P1, yəni M1 kütləli P1 faizi məhlulla M2 kütləli P2 faizi məhlulu qarışdırdıqda M1 üstə gəl M2 kütləli və P faizi məhlul alınır. Belə bir qayda var düşdü. 300 gramlıq 32% məhlulla demək 200 gram saf su eləb suyun faizi qatılığı yəni 0 olduğundan bunu yazmağa ehtiyac olmuyor. Çünkü o sıfıra beraberdir. Ama burada mütləq nəzərə alırıq. 300 gramı ne kadar su əlavə edirik? 200 gram. Ve neçə faizi məhlul alınar? Buradan x beraberdir. 300 vurulsun 32 bölünsün 500. Burada 500'nə 300'ü 100'ə ixtisal eləsək. Burada 3 qalar. Bu da beraberdir. 5'de 3'de 2'nin 6, 96 sürət 2'ye vuracağım.
10, 2 defa 6, 12, 18, 192. Ona böləndə, ona görə belə elədim ki, şifahi cavabı alırıq 19, tam 2 faizli məhlul alırıq. Deməli. Növbəti 53 nömrəli tapışırıq. 4 bucaqlardan trapesiya aiddir. Deməli. 4 bucaq. Və düz bucaqlı trapesiyadır. Adlandıraq. A, B, C, D. Və B təpəsindən deməli perpendikulyar çəkilib. Və B. Nə verilib sizə? Düz al trapesiya. B, C 6-dır. Kiçik oturacaq 6. A, D. A, D. Bu böyük oturacaq 9 verilib. B perpendikulyar AD, BAD 60'dır. Bu bucaq 60 derecedir. Olarsa BV'ni soruşur. Demek ki, bura 6'dırsa, burada 6 olur. Niye? Paralel, öz aralarında paralel parçalar, düz xətlər arasında kalan parçalar beraber o şey. Bura 6'dırsa, bura 3'dir. Bu düz bucaqlı üçcak olduğundan, bura 60 verilibsə, bura 90 olduğundan buraya kalır 30. Demek bizdə 30 lira bucak karşısında duran katet var. Onda 60 lira bucak karşısında katet, ondan kökte 3 defa büyük. Yani 3 kökte 3. Bizden de BV soruşur. Yani cevabımız oldu hele 3 kvadrat kökte 3. Növbəti 54 nömrəli tapşırıq modul aiddir. Modulda surette 6x üstte gel 4, 6x üstte gel 4, məxrəcde 2 üstte gel 5, bərabərdir 11. Tənli köklərin hasını soruşur. Birinci 6x üstte gel 4 bölünsün 2 üstte gel 5, bərabərdir 11 yazırıq. Yəni biz düşünürük ki modunda ifadə müsbət. 5'i sağa keçir, 11 çıxınca 6 olur. Sonra da her tarafı 2'ye vursa 6x üstte gel 4, 12. Buradan da x beraber 12'den 4 çıxanda 8, 6'da 8, o da 2'ye sağa gelende 3'te 4. İkinci işimiz 6x üstte gel 4 bölünsün 2 üstte gel 5 beraber mp 11. Mp 11, 5'i sağırken mp 16, mp 32, 6x üstte gel 4 beraberdir. Mp 32 oldu. Yani, çıxılsın 5, mp 16, 2'ye vuran da 32. Buradan da 6x beraber mp 32 çıxılsın 4, eləyər mp 36. Mp 36, buradan da x beraber mp 6. X mp 6 ve 3'te 4. Bizden de tənli köklerin hasını soruşur. Yani mp 6 vurulsun, 3'te 4. Mp 6'ına 3 yıksa mp 2, cevabımız mp 8 olacak. Sonuncu tapışırığımızda, 55 nömrəli tapışırıqda, sual belə qoyulub, çox hədlisinin sərbəst həddi ilə dərəcəsinin cəmini tapın. Sərbəst həddi dərəcəsinin cəmi. Sərbəst həddi necə tapırıq? Burada dəyişən olmayanlara baxırıq. Burada mənfi 4 və 1. Bunlar cəmi mənfi 3 eləyir. Yalnız elə sərbəst həddi, yəni dəyişən olmayan 3-cü dərəcə qüvvətə yüksəldirik. Mənfi 3-ün kubu. Burada da üstte gel var. Burada da 3'ün kvadratı. Bu da mənfi 27 üstte gel 9. Bu da mənfi 18. Bu demeli oldu sərbəst həddi. Dərəcəsini tapanda isə mötərizənin içerisinde baş həddi. Yəni dərəcəsi büyük olanı. Burada 1 tam x kvadratı dərəcəsi 2'dir. Burada 3. 3'ü 3'üncü dərəcədən qüvvəti. Bunu demeli 3x kvadratı y. Yalnız bunu 3-cü dərəcədən qüvvətə yüksəldirik. Əslində 3-ə əmsal yüksəltmək ehtiyacı yoxdur. 27 2-ni 3-ə vuranda 6 y kubu.
Ve burada derece ne oldu? 9. Burada ise 2, 6, 8 değil mi? Yani bunu da uzun uzadı yazmıyorum. İkinci derece küvete yükseltme için burada 2 üstü 2 ve yazım 4, 16, x üstü 4, y üstü 12. Bunun derecesi de oldu 16. 9, 16. Böyüğü 16'dır mı? Çok hedinin derecesini tapmak için böyüğünü götürürük. Bunun derecesi oldu 16. Serbest hedine taptık. Mənfi 18. Cemli soruşursa mənfi 18 üstüne gel 16. Bu da olur. Mənfi 2. Özünüzü yaxşı baxın. Növbəti imtihanlarda uğurlar arzu ediyorum.